100-dən artıq əcnəbi dilin tədris olunduğu Pekin Xarici Dillər Universiteti bu il ilk dəfə olaraq Azərbaycan dili ixtisası üzrə məzunlarını buraxır. Azərbaycan dili Asiyanın bu nüfuzlu təhsil ocağında 2018-ci ildən tədris olunur. Və məhz burada hələ ki dünyada yeganə olaraq Azərbaycanşünas kadrlar hazırlanır. Azərbaycanşünas kadrların hazırlanmasında məqsəd Çinin Xarici İşlər Nazirliyi və ölkənin digər dövlət qurumlarını peşəkar mütəxəssislərlə təmin etməkdir. Xarici ölkələrdə Azərbaycan dilinin və mədəniyyətinin tədrisinin çox böyük əhəmiyyəti vardır. Və bu əhəmiyyəti biz bir neçə istiqamətdən dəyərləndirə bilərik. İlk növbədə xarici ölkələrdə Azərbaycanşünas kadrların yetişdirilməsi düşünürəm ki, olduqca zəruri bir amildir. Bugün bildiyimiz kimi Azərbaycan mədəniyyətinin, Azərbaycan xalq səsinin dünyaya çatdırılmasına böyük ehtiyac var. Düşünürəm, xarici, əcnəbi Azərbaycanşünas kadrlar bu yöndə çox mühüm rol oynaya bilərlər. Ali təhsil ocağının qaydalarına əsasən bu il bakalavr təhsilini başa vuran 9 tələbədən püşkətmə nəticəsində 5-i müdafiədə iştirak edib. Qalan 4 nəfərin diplom işi isə elmi rəhbərin qiymətləndirməsi əsasında müdafiə olunub. Buraxılış işləri Azərbaycan dili, xalqımızın mədəniyyəti, ölkəmizin tarixi, keçmiş Qarabağ münaqişəsi və digər mövzuları əhatə edir. Bir neçə gün öncə diplom işimi uğurla müdafiə etdim. Diplom işimin mövzusu Qarabağ müharibəsindən sonra rejionda geosiyasi vəziyyət barədədir. Mən artıq Pekin Universitetində Qərbi Asiya Region Şünaslığı İqtisası üzrə magistraturaya daxil olmuşam. Bundan sonra da Azərbaycanla bağlı araşdırmalarımı davam etdirəcəm. 4 illik təhsil müddətində mən Azərbaycan mədəniyyətini dərindən anladım. Bugün fəxr edirəm ki, Çində Azərbaycan dili ixtisasını bitirən ilk qrup tələbələri sırasındayam. Mən xüsusilə Azərbaycan milli rəqslərini, milli yeməklərini və ədəbiyyatını çox sevirəm. Azərbaycan xalqının güclü milli qüruru və vətənpərvərliyi məndə çox dərin təəssürat oyatmışdır. Hazırda Xəzər Universitetində təhsil almağa hazırlaşıram. Gələcək də Çində Azərbaycan dili müəllimi kimi fəaliyyət göstərməklə ölkələrimizin təhsil əlaqələrinin inkişafında və bir kəmər bir yol təşəbbüsünün gerçəkləşməsində mühüm rol oynamaq arzusundayam. Tələbələr təhsil aldıqları 4 il ərzində Azərbaycanı yaxından tanımaq fürsəti qazanıblar. Belə ki, onlar ölkəmizlə bağlı bir çox tədbirlərin həyata keçirilməsində yaxından iştirak edib, Azərbaycan haqda çoxsaylı araşdırma məqalələri yazıb, həmçinin klassik ədəbiyyatımıza aid əsərləri Çin dilinə tərcümə ediblər. Bizim 4 illik bakalavr təhsili müddətində 30 fən tədris olundu. Bu 30 fəndən 24-ü dil fənləri idi, 6-sı isə ədəbiyyat, mədəniyyət və tarix fənləri idi. Və dil fənləri də kifayət qədər geniş bir diapazonu əhatə edirdi. Burada deməli Azərbaycan dilinin əsasları, şifahi və yazılı tərcümə, akademik yazı, işgüzar yazı, gündəlik yazı, oxu, audiovizual fənlər və müvafiq digər fənləri biz 4 il ərzində tələbələrə tədris etdik. Məzunların çoxu artıq magistratura təhsil pilləsinə qəbul olub. Onlar müxtəlif ixtisaslar üzrə Azərbaycanla bağlı biliklərini zənginləşdirməyə davam edəcəklər. Bunun üçün Azərbaycanda müvafiq tədqiqatlar aparmaq da planlaşdırılıb. Qeyd edək ki, keçən 4 il ərzində Azərbaycanın tanınmış elmi, siyasi və ictimai xadimləri Pekin Xarici Dillər Universitetini ziyarət edib, mühazirələr oxuyub və tələbələrlə fikir mübadiləsi aparıblar. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.